müharibə olarsa, müharibə yolu ilə torpaqlarımızı almağa qadirik. Və Azərbaycan qadını, Azərbaycan gənci hər zaman öz əskərinin həm yanında, həm arxasındadır. Çox sağ olun. Qardaşlarım, xanım döyüşmək istəyir. Cavab verinmi? Valla, çox tutuldum. Salamlamadan, özümü təqdim etmədən, heç nədən öncə xanımın cavabını vermək istəyirəm. Çünki ürəyimdə qalır. Əziz insan, axırıncı Azərbaycan kişisi ölməyənə qədər qadınlarımız döyüşə girə bilməz.